Lənkəran şəhərində 24 yaşlı Əhməd Salayev anasının xərçəng xəstəsi olmasını eşitdikdən sonra həyatına qəsd edib. Hadisə bugün axşam saatlarında dəniz kənarında baş verib. Vətən müharibəsi iştirakçısı olan Əhməd əvvəllər polis nəfəri kimi xidmət edib. O, intizamlı əməkdaş kimi xarakterizə olunur. Ailə vəziyyəti ilə əlaqədar bir müddət əvvəl öz raport əsasında daxili işlər orqanlarından xaric edilib. Hadisə ilə bağlı araşdırma aparılır. Məlumatı Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən təsdiqləyiblər.